Salam, xəbərləri təqdim edirəm. Bugün Azərbaycanda Milli Mətbuat Günü qeyd olunur. Azərbaycanın ilk mətbu orqanı Əkinçi qəzetinin nəşrə başlamasından 140 il ötür. Bu tarixdən etibarən Çar Rusiyasının Azərbaycan dili oxucuları da ana dillərində bir mətbu orqana sahib oldu. Bu imkanı onlar 19-cu əsrin tanınmış ziyalılarından olan Həsən bəy Zərdabi yaratdı. 2 ildən bir qədər artıq fəaliyyət göstərən qəzetin cəmi 56 nömrəsi çap olunur. Əkinçi ondan sonra yaranan Şərqi Rus, Keşkül, Molla Nəsrəddin kimi mətbu orqanları üçün bir məktəb oldu. Türkiyənin Şanlıurfa vilayətinin Suruç rayonunda törədilən terror aktı nəticəsində ölənlərin sayı artaraq 32 oldu. Amara Mədəniyyət Mərkəzinin qarşısında törədilən partlayışda 100-dən çox adam yaralanıb. Onlardan 19 nəfərin vəziyyəti ağırdır. Partlayışa işi düzvü olan 18 yaşlı qızın törətdiyi bildirilsə də, onun şəxsiyyəti rəsmi olaraq hələ ki açıqlanmayıb. Başqa bir iddiaya görə isə hadisəni qadın paltarı geymiş 20 yaşlı Adıyaman sakini Əbdürrəhman Alagöz əlindəki bağlamanı partladaraq törədib. 2015-ci ilin cari ayı dünyada hava temperaturunun ilk dəfə qeydiyyata alındığı 1880-ci ildən bəri ən isti iyun ayı kimi tarixə düşüb. İstilərlə əlaqədar ən böyük itkilər bu il Pakistan və Hindistanda baş verib. Pakistanda iyun ayında xəstəxanalarda 1150-dən çox insanın hərarətdən öldüyü qeydə alınıb. Hindistanda isə 47 dərəcə istilik 2500-dən çox insanın həyatına son qoyub.